Salam əziz izləyicilər, video keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizin bunu etməyiniz səsimizin daha yüksəklərə çatmasına kömək göstərir. İndi isə keçək videomuza. Bildiyiniz kimi, yanvar ayı üçün nəzərdə tutulan 190 manat sosial müavinət verilmədi. Bunun başlıca səbəbləri var. Bu pul bəzi məmurlarımızın ciblərinə getdi. Çox təəssüflər olsun ki, yanvar ayı üçün nəzərdə tutulan 190 manat verilməyəcək. Hal-hazırda fevral ayındayıq. Fevral ayı üçün nəzərdə tutulan 190 manat sosial müavinət bu ayın 25-də dəqiqləşdiriləcək. Yeni qərarlar açıqlanacaq. İnsanların bu pula ehtiyacı vardır. Azərbaycan xalqı olaraq Cənab Prezident İlham Əliyevdən xahiş edirik ki, fevral ayı üçün nəzərdə tutulan 190 manat sosial müavinət verilsin. Bununla bağlı inşallah yeni qərarlar açıqlanacaq. İmkansız ailələrə 190 manat sosial müavinət veriləcək. Onlar da öz ehtiyaclarını ödəyə biləcəklər. Bu videoların yuxarılara çatması üçün videonu bəyənib, kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün hər birinizə təşəkkür edirik.